Birinci Qarabağ müharibəsində Ağdam rayonu 6000 şəhid verib. Vətən torpağı uğrunda şəhadətə yüksələn qəhrəmanlardan biri də Füzuli Hüseynovdur. Ailəsi düz 29 ildən sonra şəhidin məzarını ziyaret edə bilib. 30 ildir mən onun qəbrinin üstünə həsrətim. Hamı gedirdi qəbr üstünə, mən qalırdım pəncərədəki, mən o tərəfə gedim də. 44 günlük müharibədə iştirak eləyən oğlanların, zabitlərin, nə qədər qazilərin, hamısının anasının qabağında baş əyirəm. Allah hamısına rəhmət eləsin. 1969-cu ildə Ağdamda anadan olan Füzuli bacarıqlı gənc idi. Futbolla məşğul olurdu. Ağdamın Qarabağ klubunda oynayırdı. Çox sürətli futbolçu olduğundan ona qırıcı ləqəbi vermişlər. Erməni qəsbkarlarının doğma yurda təcavüzünə qarşı çıxan Füzuli minlərlə Ağdamlı kimi futbolçu formasını əskər geyiminə dəyişdi. Ağdam uğrunda gedən döyüşlərin birində 1993-cü ilin iyulun 7-sində qəhrəmancasına şəhid oldu. Ağdam işğal altında olduğundan ailəsi Füzulinin məzarını ziyaret edə bilmirdi. 44 günlük vətən müharibəsindən sonra qazanılan zəfərimiz Füzulinin ruhuna da su səpdi. 29 illik uzun həsrətdən sonra Hüseynovlar ailəsi dağıdılan qəbirlər arasında Füzulinin də məzarını tapdı. O gün bizim ən ağır günümüz oldu, ən ağır ilimiz oldu. Amma bugün həmən günün 29 ildən sonra iyulun 8-i artıq bizim bəlkə də ən xoş günümüzdür ki, 29 ildən sonra biz gəldik onun qəbirini tapdıq. Düzdür, çətin idi, qəbirlər hamısı itibdi oralarda. Artıq bilirik ki, qəbrimiz orada, qardaşımız uyuyur. Qəbri nurla da olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hardasa bir iki dəfə, üç dəfə getmişdik üstünə. 28 il ərzində biraz, baxma, çox uzun məsafədir. Elə təxminən bilirdik ki, yeri müəyyənləşdirdik. Ağdamın əsarətə düşməməsi üçün canından keçən Füzuli Hüseynov göstərdiyi şücayətə görə Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Vətən Füzuli kimi övladlarının sayəsində azad olur, abad olur. Azad Ağdamında abad günləri hələ qarşıdadır. Nübar Rızayeva, Nuray Mustafa, ASTV Xəbər.